Salam dostlar. Bu yaşıl qızıl güldür. Çox sevdiyim. Maraqlı çiçəkləri olur. Bu isə demək astilbanın solmuşudur. Bu isə mənim sevimli zirincim Tumberqamdır. Qızıl gül New Fashion. Çox maraqlı çiçəyi olur. Bu mənim sevimli labeliyamdır. Bu da yeni aldığım qızıl güldür. Adını bilmirəm. Bu platikadondur. Zəng çiçəyinin bir növüdür. Çox maraqlı zəngə oxşayan çiçəklər açır. Bir də mənim yaşıllıqlarımdır. Verbenik, Ruseliya. Bu jasmin, sambak, gülas dediyimiz. Bu isə plumbagadır. Bu imperata otudur. Bu isə mənim sevimli ipameya batatımın butasıdır.